təvəlli təbərri deyərdim dində ən az diqqət olunan, amma dinin ən çox sütun hissələrindən biridir. Təvəlli və təbərri. Yəni Allah dostu ilə dost olmaq yox ha. Təvəlli vilayət kəlməsindəndir. Allah dostunun vilayətində olmaq, nəinki dost olmaq. Allah dostu ilə dost olmaq çox çətin şeydir. Allah dostunun vilayətində olmaq çətin şeydir. Allah düşməni ilə düşmən olmaq çətindir. Allah düşməninin vilayətində olmamaq çətindir. Onun düşüncəsində, onun hədəflərinə xidmət eləməyəsən, onun meyarları ilə yaşamayasan, onun istədiyi kimi düşünməyəsən, onun istədiyi kimi danışmayasan, onun istədiyi hədəflərə tərəf getməyəsən, onda olur Allah düşməninin vilayətində olmamaq. Yoxsa, hə, filan, Allah düşmənləri bizim düşmənimizdir. Bu belə olmur. Təvəlli və təbərri, yəni haqq və batilin meyarı.